Fevralın 23-ü axşam saatlarından etibarən şimaldan ölkə ərazisinə daxil olan hava kütlələrinin təsiri nəticəsində paytaxt və bölgələrdə hava şəraitinin kəskin dəyişməsi müşahidə olunur. Mərəzədə, Şamaxıda, Qırıs, Xınalıq, Qusar, Xaçmaz, Şabran, Cəfərxan, Altıağac, Quba, Nabran, Xaltan rayonlarında qar yağıb. Bakıda və Abşeron yarımadasında artıq axşam saatlarından başlayaraq qar müşahidə olunur. Bir sıra rayonlarda şimal-qərb küləyinin sürəti artıb. Neftçalada 25 metr, Qazax Gəncə bölgəsində 20-24 metrədə, digər rayonlarda 16-18 metr sürətlə şimal-qərb küləyi əsir. Bakıda və Abşeron yarımadasında küləyin maksimal sürəti hal-hazırda 22 metr saniyə çatır. Daha güclü küləy müşahidə olunacaq. Neftdaşları stansiyasının məlumatına əsasən dalğanın gündürüyü 4,8 metrə qədər qalxıb.